İnfo Xəbər kanalından hər kəsi salamlayırıq. Xəbərlərin davamının gəlməsini istəyirsinizsə, kanalımıza abunə olmağı və süjetlərimizi bəyənməyi unutmayın. İndi isə keçək xəbərə. Dünən Ermənistanın fərqli hərbi hissələrindən olan çağırışçılar məzuniyyət müddəti bitdikdən sonra xidməti yerlərinə qayıtmaq istəmədiklərini, müəyyən hərbi xidmət vəzifələrini yerinə yetirməkdən imtina etdiklərini bildirib. Onların Qarabağda qanunsuz xidmət edən əsgərləri isə sülhməramlılar tərəfindən əraziyə buraxılmayıblar. Bu barədə Ermənistanın İstintaq Komitəsi bəyanat yayıb hadisə ilə bağlı cinayət işi açılıb. Hərbiçilərin həbs edildiyi bildirilib. Qeyd edək ki, erməni mətbuat əsgərlərin xidməti yerlərinə qayıtmaq istəmədiyini müharibədən sonrakı vəziyyətlə əlaqələndirib. Onu da deyək ki, Qarabağda qanunsuz xidmət edən erməni əsgərləri məzuniyyət vaxtı Ermənistan ərazilərinə gedib, məzuniyyət müddəti bitdikdən sonra isə onlar Qarabağa yenidən qayıtmaq istəyəndə əraziyə buraxılmayıb. Erməni hərbiçilərindən birinin atası deyib ki, onun oğlu məzuniyyətdən qayıdanda Qarabağa buraxılmadığı üçün qanunsuz məskunlaşdıqları hərbi hissəyə qayıda bilməyib. Buna görə də o, xidmətdən yayınmaq iddiası ilə həbs edilib. Bildirilib ki, əsgərlər hərbi biletini Rus sərhədçilərinə göstərdikdən sonra onların mülkü yox, əsgər olduğu aydın olub. Buna görə də hərbiçilər Qarabağa girə bilməyiblər. Burada erməni Kivdə tezilə Qarabağda bir dənə də olsun erməni əsgəri qalmayacaq. Düşmənin tələbi ilə erməni qoşunları yavaş-yavaş arsaqdan geri çəkilir sözləri ilə etiraza səbəb olub.